Bu ki təbiidir, biləxərə bu əvaxirə ömrü şəddidir, halı pisidir də, hamı bilirdi. در hər hal təbiidir, özdə məmuli adam dərdi ki, biz deyək ki, məsələn, fikir eləməmiş olarlar. Bu təbiidir, fikir eləsə, hər kim də fikir eləsə, mənim nəzərimdən düz iş görübdür. Orfi ictimaidə pis işlər ki, məsələn, biz deyək, onun dəfniyə müşəxəs. Bəli, bu ki, mən bir qissədə eşitmişəm ki, ondan qabaqla özünə də deyiblər filan. Onlar pisdir, onlar çox pis hərəkətdirlər. Bəli, bu ki, o şədid halda naxoş olanda ki, ona bir fikir eləyəsən, elə hamı öz atasına, anasına qərdək. Onlar elələr, bunlar da eləmişdilər, həttəmən eləmişdilər. Bəli, özünki müşəxəs idi də, Məqbərətü Şüəra, Usta Şəhriyar zamanı düzəlmişdi, özü də bilirdi ki, orada da. Bəli, o ki, hamı söydü orada o. Üstündə xaqanını Şəhriyar təbiidir də, istər ki, xaqanın kənarında olsun, ya Məqbərətü Şüərada olsun. Bəli, bu ki, özü deyək, mən eşitməmişəm ki, bir nəfər ya eşidəm, ya Şəhriyarın özündən eşidəm ki, mənim Məqbərətü Şüərada dəfn edin. Vəli o, bu ki, hamı razı idi Məqbərətü Şüəra. Ustadın hətta bəd az tərki dünyası Məqbərətü Şüəra dirilsin, da o elə təbiidir. Oradan gözəl yer, oradan mənadar yerdə Usta Şəhriyara mənim nəzərimə gəlmir ki, ola. Çünki orada qətran var, homam var. Da o xaqanı var, xaqandan yekə şair mən vaqəən tanımıram. Azərbaycandan gəlmişdim, mən orada xidmət eləmişəm, orada olmuşam Məqbərətü Şüərada. Mən gördüm, başmaqlarını çıxardıb gəlir o küçədən girən yerdə. Deyək, bu cür gəlin elə hamı gələr. Deyək, yox, mən Şəhriyar qəbrinə başmaqlı gəlməzlər. Ona xar biz getmişdik Türkiyəyə. Mən hər kimə Heydər babadan bizlərə bəsə, o dağılsın deyirdi. Ona xatir biz bilmirik Şəhriyarın qədrini bilməmişik və Məqbərətü Şüəramızın da qədrini bilməmişik ki, onunla nə işlər görmək olar və Şəhriyarla nə işlər görmək olar, siyasi işlər nəzərimdə fərhəngi, hünəri işlər lazımdan ərz edirəm ki, vaqən həm öz millətimizi, həmcə var, həmsəylamızı nə qədər az nəzəri fərhənginləri sirab eləmək olar. Əldə o bais olur ki, Şəhriyar o. Vəlli ilə hamı söylür, nə qədər nəniyə şeir yazıb, xan nəniyə şeir yazıblar, dağa şeir yazıblar, bağa şeir. Vəli, Şəhriyar gəlbəyləşib Gülüstan bağında. Orada sərfələklər işlirlər, uşaqlar onunla məşğuldur. Ona şeir yazıb, zimnində yazıb ki, uşaqlar Qudəkan məşğuldur çərxi fələk bazı. Mən də bübürsü fələyə də, öz yaşadığı fələyə də işarə edib ki, mənim də bu fələkdə dəm yandı. Mən də dərgirə bu fələyəm, uşaqlar durda. Ona xatir ehsas çox şairanədir, çox qəvidir. Biz Döktür şeir dostdan da vaqən İran milləti o tədbirinə görə bəzən elə danışanda Azərbaycan dəfinə qutu deyirlərlə bütün, bəli onlar çox səthi baxanlardır ki, deyirlər məsələn, Azərbaycan dəfinə oldu, Bruzə Milliyi, o cürdə əslən İranın Döktür şeir dostunun tədbiri və bahuşluğu ki, intixab bugün olan, israrı ilə olan, pişnahadı ilə oldu ki, Ruzə Milli Şeir və Ədəbi Farsi Şəhriyar günü olsun. Şəhriyarın vaqən İrana xidməti idi. Vaqən İrana xidməti idi. Çünki biz istifadə eləyəmirik dəstəndərkaran fərhəngi hünəri, məsuliyin fərhəngi hünərimiz. Bu gündən bərnamə yoxdur, ki, neynəsək olar. Şayad elə Usta Şəhriyar olmayaydı, bir ayrısı olaydı, bir bənə bəhanə işləməyi olmayaydı. Vəli Usta Şəhriyar ki var, nə qədər izafə bəhanədə yol açılıb ki, işlədə öyle, nə qədər işləsən işlə yer var. Ona görə Döktür şeir dostdan həm əhli şeir və ədəb, həm elə
millət İran, həm məsulin nizam, məsulin fərhənginləri məmnun olmalıdır ki, bu günü israrı ilə, öz tədbiri ilə ki, şayət düz əncam verək bundan büyüzə, buracan ki, düz əncam verəməmişik mənim nəzərimə. Bu günü böyük tutanmamışıq. Əgər tuta bilsək bir gün, benəfə 100% İranımızdır, benəfə şeir o fərhəng hünərimizdir və həmsayılarda da mütməinnən benəfə həmsayılarımızdır, əsər qoyacaq o fərhənginə. Mən bir dəfə hətta rəis cümhurların da birini ərz elədim ki, bu süfrə açın, qoyun o həmsayılar da gəlsin aparsın bu süfrədə. Biz İran əhliyik, bütün istifadə eləməyək. O qədər var ki, onlar da gəlsin aparsınlar. İnşallah o gün yetişər. Bizlər şairuq da, bizə elə biri bizlərlə namehribanlıq eləsə, ürəyimiz sınar, biri bizlərlə nəvaziş eləsə, nə qədər xoşal olduq. Elə həman şeiri ki, Eydə baba ərz elədim, mən əzbərimdir. Bir çıxaydım Damqayanın daşına, bir baxaydım keçmişinə, yaşına, bir görəydim nələr gəlmiş başına. Mən də onun qarları ilə ağlardım, qış donduran ürəkləri. Dağlardım, uzundu da Eydə babanın əvvəl cildinəm 74 bənd idi, necə bənd idi ki, onun axir bəndi yenə mənə nisçillidir, Eydər baba səndən keçən. Tanış olsun, yad olsun, deynə mənim şair oğlum, Şəhriyar. Bir ömrüdür qəm üstünə qəm qalar. O bəndi mənə həmişə həm deyərəm axı Şəhriyar, gör nə qədər Şəhriyar. Eydər baba, sənin gönlün şad olsun, dünya varkən ağzın dolu, dad olsun. Səndən keçən tanış olsun, yad olsun, deynə mənim şair oğlum, Şəhriyar. Bir ömrüdür qəm üstünə qəm qalar. Şəhriyar ya xüsusiyyətlərindandır da ki, mən istəyirəm deyəm ki, Şəhriyar aya şeir yazıb. Əmşəbəy mahbədərdi dilə mən təskini. Ya məsələn, Heydər babaya şeir yazıb, səhəndə də şeir yazıb. Elə səhəndə baxın ki, deyirlər o şair səhəndə, o da bəhanədir elə dağı qovub qabağına nə qədər söz yazıbdır ki, o nədir, şah dağım, çal papağım, el dayağım, şanlı səhəndim. Bunu dötür, şeir dus məndən həmi yaxçı oxuyar, tez-tez oxuyar, qəşəng oxuyar. Başı tufanlı səhəndim, başda Heydər baba tək, qarla, qırovla, qarışıbsan son ipək telli bulutlarla üfüqdə, sarışıbsan savaşarkən, barışıbsan. Şəbu Əlisi var, Usta Şəhriyar. Çox qəvidir Əliyə Humayun rəhmətdən. O şeir ki, Usta Şəhriyarınkidir. Əliyə Humayun rəhmət də Usta Şəhriyarınkidir. Az nəzəri ədəbi hünəri Şəbu Əli çox qəvi. Bəli, Əliyə Humayun rəhmət gözüz də dünyanı tutubdur. O sədaqət, o təb-i rəvan, o sözlər ki, orada gəlibdir. O sözlə ki, özü buyurubdur mənim, müttəsiləm oğlum filan, ondan mən nə qədər saram, çıxıram, görürəm, düz ola bilər da, ayrı ittifaq düşənməz və bu Əliyə Humayun rəhmətin mən çox oxumuşam, 5-600 dəfə iqraq olması oxumuşam, Şəbu Əlisini də oxumuşam, amma bu iki bu əsər eləyir. Nə Xuda təvanə məşxand, nə bəşər təvanə məşqand. Mütəəyyirəm, çınaməm, şəh mülki lafət var. Ya məsələn, Həzrət Əliyin zindəcanlığından danışanda çox az adam var ki, gecələri o meskinlərə kömək eləməklə demə. Bəli də bundan gözəlləmə nə demək olar ki, burayı gedəyi məskin, dərəxanı Əlisən, ki necini padişahı, dəhədəs kərəm, gedara. Bu ne məlumdur da, bir əl var burada, bu elə Əmirəl-Müminin deyər. O hal Şəhriyarda indi bizim halımızı zərb elə minə. O var, o neynəsin indi bir daha Əyyub Şəhbazı. O halda
istəyir vurud eləsin. Məcburdur qoğa da. Məcburdur qəbul eləməyə də. Bu təbii sözlərdir, təbiidir ona, o böyüklükdə insana, o əzəmətdə ruhiyyə, onlar təbiidirlər. Amma o şeir oxuya-oxuya, heç vaxt yadımdan çıxmaz o xatirələr ki, deyirsiniz deyilən. Mən gözümü düşəndə usta Şəhriyarın gözlərinə, adam qərq olur. Vaqəən qərq olurdu. Ya o ki, o qərə fikr, o dərinlik o qədər idi ki, adam gözündə bir ləhzə baxanda gedir dəstən. Özü də ki, Şəhriyar, bizlər deyirik belə Şəhriyarıdır da, həm də gəldi, baba Əyub Şəhbazda danışdı. Özü də, əslən özü.